Bu en az aktif bu sorulara cevap verenlerin büyük bir hissesi niye siz İran'ın taraftarısınız yoksa İsrail'in diyende İsrail'e ses verir. O aktif hisse. Biz şimdi Müslüman devletiyiz, özde ekseriyeti de Şia mezhebine mahsustu vesaire. Bunun üzerinde ciddi şekilde İran düşünmelidir. Çünkü İran o değildiği kimi Ermenilerin bize karşı tecavüzünde tecavüzkarın tarafında dayandı ve indi de burada kalıcı bir sülhün, stabilliğin adını koyarak ki güya İsrail ve Siyanizm ve ilahir vesaire var. Bu tekrarla bu sebep ve neticenin yerini değiştirmektir. Bahanedir. Eğer İran tahminen bu münakaşa başlayanda mesela Türkiye'nin bir 30% hiç olmasa derecesinde mevki tutsaydı evvela bu mesele çoktan bitmişti, utarmıştı. Ondaki İsrail burada mevcutluğu ben 90'lı yılların evvelleri, 80'in sonu 90'lı yılların evvellerini zaten yok idi ki. İndiki kadar. Değildiği formada. Məhz İran'ın burada bu cür mövqe tutması, İsrail'in buradaki belə demək mümkünse, daha da o yerli icmanın olması, tarixi müəyyən demək, tarixi o köklərdən bunun kaynaqlanması ilə yanaşı, açıqca demək lazımdır. %90 İran'ın Qarabağ məsələsində, Erməni-Azərbaycan məsələsində tutduğu anti-Azərbaycan mövqe oldu. Bunun heç bir şəkildə kimsə gələrsə, bunun əksini söyləyərsə, mən məmnuniyyətlə onunla demək ki, debata, diskusiya hazıram. O baxımdan da o deyilənlər tamamilə yanlışdır. Biz artıq səbəb və nəticəni yerini dəyişdirirlər. Yenə gəlirəm bu məsələyə. Azərbaycan burada situativ mövqələr tutmalı. Mən hökumətin artıq demək, mövqələri var deyirəm. Nədən ibarətdir? Bir mənalı net qərarlar qəbul etmək və mövqələr, ümumi mövqə aydın. Birləşmiş Millətlər Təşkilatının məlum qərarları var, qətnaməsi var. Bizə ən yaxın müttəfiq olan Türkiyənin bu məsələ barədə mövqeyi var. Biz öz ümumi mövqeylərimizin həmin BMT qərarlarına və Türkiyənin o cümlədən bu məsələdə tutduğu mövqe ilə uyğun müəyyən edirik. Amma konkret məsələlərə və konkret indiki halda münasibətdə bir sadəcə bizim çırmanıb ortalığa düşməyə və dərhal demək Roma papasından artıq demək katolik olmağa ərəbdən daha artıq ərəb olmağa ehtiyac yoxdur. Mən bu məsələlərdə, mən açıqca həmişə demişəm ki, təəssübkeşlik məsələsi ortaya gələndə mən müsəlman təəssübkeşi olaram və bunu heç gizlətmirəm. Amma bir daha təşkilləm, indi bu gün çırmanıb ortalığa düşüb Azərbaycanın, indiki bizim müharibə içində olduğumuz, üstümüzə bu qədər düşmənin gəldiyi və kimin də hansı... Yəni tərəflərdən heç birinə yanında olmamalıyıq, belə. Situativ qərarlar belə olur ki, bu qərarlar, bu gün bir qərar qabiliyə bilərsən, sabah onun tam əksinə olan başqa bir mövqeyi tuta bilərsin, vəziyyətin dəyişməsindən asılı olaraq, strateji o məsələdən fərqli olaraq. O baxımdan bizim cəmiyyət bu məsələləri anlamlı qarşılamalıdır. Yəni, konkret halda deyək ki, hətta sabahlar elə proses, elə hal baş verə bilər ki, Azərbaycan İsrail pərəst görünən, İsrail yanlı görünən bir mövqeyi tutsun. Bu belə olarsa, mən məsələn bu məsələdə bizim konkret olaraq, məsələn, İrandakı müəyyən dairələrin və yaxud daxildəki bizim ictimai rəydəki bəzi dairələrin nə edib etməsindən asılı olmayaraq, mən hesab edirəm ki, hal-hazırda ümumi şəkildə Azərbaycan cəmiyyəti, o cümlədən konkret bugünkü rəsmi Azərbaycan hakimiyyəti üçün hər halda bu məsələlərdə əsas koordinat, əsas vektor Azərbaycanın maraq və mənafələrdir. Mənim etimadım var bu məsələdə. Belə olmalıdır, yox abi. Mən belə hesab edirəm ki, yəni bu belədir. Bu %100 hər şey doğrudur, hər şeylə razılıq deyil. Amma ümumən və əsasən belədir, mənim mövqeyim bundan ibarətdir. O baxımdan bir qədər o deyərək ki, bugün bir qərar verirlər, sabah tamamilə bunun fərqli görünən başqa bir qərar verirlər, onda bəs bu necə oldu deməyimiz belə görünməsin ki, bir daha təşkilən bu anlamlı qarşılamaq. Hətta ağla batmayan, çünki informasiyaların hamısı yox, olmur bizim əlimizdə. Mən indi vətəndaşlarımız nəzərdə tuturam, elə bizim özümüz də daxil. Elə informasiyalar var ki, rəsmi hakimiyyət bəzən o informasiyalardan çıxış edərək qərar qəbul edir. Anlamlı qarşılamaq lazımdır. Və bu cür xatalı dövrlərdə bir daha təkrarlanan bir qədər də etimad limitini artırmağa ehtiyac var. Başqa necə eləyəcəyik? Bax, məsələn, hər iki bu İsrailində, Ermənistanın da, bax, İsrailə bu hücumda çox ciddi tənqidlər var. İzah edirlər ki, bunun bir səbəbi də yəni Hamasın bu hücumunun uğurlu olmasının və İsrailin hazırlıqsız görünməsinin. İndi bəzilər deyirlər ki, yox, qəsdən bunu eləyirlər, başqa planlar və s. Amma mən onu o qədər də ağlabatan hesab eləmirəm. Əsas səbəb odur ki, İsrail neçə müddətdir daxili siyasi münaqişənin içindədir, o məhkəmə məsələsinin əlaqədə da
10 minlərlə, hətta 100 minlərlə adam meydana çıxırdı və İsrail cəmiyyətində çox ciddi daxili bir çatışma var idi və davam edir. Məhz bu məsələ deyirlər İsrailin o müdafiə Ermənistan'a da gələndə bu Ermənistan'a da deyilir. İndi Azərbaycan ordusu təbii ki, Ermənistanın hərbi potensialı ilə heç şübhəsiz ki, müqayisə oluna bilməz. Biz qat-qat onlardan daha güclü və qüdrətliyik. Geopolitik situasiya və şərait də bizim üçün əlverişli şəkildə bir yarandı. Amma bununla yanaşı, asosiyası bir çox erməni xüsusən dairələri, bir qədər onu düzdür, şişirdi bu qabartsalar da, Ermənistan cəmiyyətindəki daxili o çatışmanın, onların uğursuzluqlarının müəyyən çox ciddi mənbələrindən müəyyən yox, biri kimi qələmə verilir ki, burada həqiqət hər halda var. O cəhətdən də biz hazırda, mən bizə o etimad limiti məsələsini təsadüfən demirəm. İndi 3 il olacaq, 5 il olacaq, dünya çox ciddi bir xaos dönəmindən keçir. Müharibələr dönəmindən keçir. İndi mən tez-tez son dövrdə bir şuarda deyirəm, əvvəllər sizin elə bu studiyadakı verilişlərdə də deyirdik ki, igid dayan, möhkəm dayan igid əsgər, sonra deyirdik, vur əsgər. İndi də asosiyası, yəni bilirsiniz, o müharibə təbliğatı və müharibə edək anlamına gəlmir. Mən deyirəm ki, bu məşhur Rəsul Zanın bir misrası var, mübarizə bugün də var. Sabahda biz de onun en ön sıralarında yani muharebe bugün de var sabahda yani muharebenin içindeyiz biz nasıl diyor bu biz de onun en ön sıralarında o demek diyor hala biz silahımızı götürüp ele lazım oldu olmadı biz de ele kabakta gidelim o yok çünkü biz bu muharebe cephesinin en önündeyiz yerimize göre coğrafyamıza göre indiki vaziyetimize göre biz bundan kaçabilmeriz bu dönemde tekrar edelim bu indi bir yıl olacak üç yıl olacak beş yıl en az ama bir Qısa bir müddətdə olsa, mən təxminən 5 il minimum bu proses davam edəcək. Yeni dünya düzəninin formalaşması, beynəlxalq hüququn yaranması, onun institutlaşması yeni şəkildə. Çünki BMT və digər başqa beynəlxalq təşkilatlar artıq o təhlükəsizlik məsələlərini təmin eləmir. Onun yeni şəkildə formalaşdırılıb artıq qüvvəyə minməsi və bir növ soyuması bu dünyanın soyuması, mən güman eləm ki, hər halda dünyanın sonu deyil və dünya müharibəsi o fəlakətli həddə gəlib çatmaz. Hər şeyin yaxşısını Cənab Allah bilir. Amma hər halda bizim öz ağlımızla dediyimiz budur. Çatmaz. Bir, ən az bir 5 il müddət var ki, bu müddətdə heç şübhəsiz ki, biz bax, o cür daxili çatışmalardan və s. Çox ciddi bir şəkildə, mənim fikrimcə, demək, qorunmalıyıq, yayınmalıyıq o cür ciddiyyətlərdən və onlardan biri də, demək, bu güya bizdə bax, yayılır. Bəziləri səmmi yazır. Bəziləri hansısa bir ötürmələrin, təkrar edirlər, hansısa xarici dövlətin, ya elə daxildəki müəyyən qüvvənin və yaxud özü həqiqətən elə düşünür ki, bax, siyanist, antisiyanist, nə bilim, və digər başqa, yəni, bu məsələləri elə yeri gəldi, gəlmədi, ümumiləşdirərək, tətbiq eləyərək cəmiyyətimizin bir daha təkrar edilən bu cür məsələlər ətrafında bölünməsinə yol verməli deyil. Mənim mövqeyim bundan ibarətdir. Çünki bu müharibələr dönəmindən, bu xaos dönəmindən, bu beynəlxalq hüququn və ümumiyyətlə beynəlxalq münasibətlərin sarsıntıları dövründən, geopolitik zəlzələlər dövründən ən uğurlu çıxmağa imkanı olan, potensialı olan, perspektivi olan xalqlardan və dövlətlərdən biri Azərbaycandır. Azərbaycan bu prosesdən böyümüş halda, güclənmiş halda çıxa bilər və çıxmalıdır. Və biz də buna Azərbaycanın milli vətənpərvər qüvvələr olaraq buna çalışırıq və iqtidarda da ola bilər bu qüvvələr, müxalifətin də içində ola bilər bir daha təkrar edirəm. Mən son dövrdə bundan çəkinməyərək istifadə edirəm, təkrar edirəm. Hər halda o Azərbaycanın müxalifətə, iqtidara, nə bilim, Rusiya pərəst, İran pərəst, Türkiyə pərəst və s. ki, bölgələr deyirlər. Bu şək türkçi, İrançı, Rusçı, nə bilim, qərbçi və s. Məncə, bütün bunların içərisindən indiki dönəm üçün ən uğurlu olan məsələ demək, milli vətənpərvər dəyərlər, kriterlərin müəyyənləşməsi və o dəyərlər ətrafında bizim cəmiyyətimizin milli vətənpərvər o demək, zihniyyətli, duyğulu, düşüncəli insanların cəmləşməsidir. Mən yuxarıda elədiyim mövqe həmin demək, o cür mövcud olan qüvvələrin demək, mövqeyidir. Və bir daha təkrar edirəm, hesab edirəm ki, yəni, hamımızın arzusu, istəyi ondan ibarətdir ki, bu məsələ mümkün qədər tez dayansın. Mən konkret halda, demək, bu Ərəb-İsrail
Fələstin-İzrail münaqişəsini nəzərdə tuturam. Nail olmaq lazımdır ki, ən azı bu cür böyük, fəlakətli bir hadisələrdən sonra heç olmasa Birləşmiş Millətlər Təşkilatının məlum qərarlarının gerçəkləşməsi üçün ciddi addımlar atılsın. Xalqda qeyd elədiyiniz ədalət bərqərar edilsin. Hər bir xalqın, orada bölgədə yaşayan hər bir xalqın dövlətin maraq və mənafiləri uzlaşdırılıb tətbiq olunsun. Yox, olmayacaqsa bir daha təsir edilən, bu mümkün olmayacaqsa o senaryolərə də hazır olmaq lazımdır. Təhlükənindən qaçmaqla təhlükədən xilas etmək mümkün deyil. Təhlükənin üstünə girmək lazımdır. Qaçsan, gəlib sən arxadan üstünə alacaq, altına alacaq.